Yerler, göylər, hər bir Allah yaratdığını təqvalı bəndələr üçün, təqvalı insanlar üçün xəlq etmiş. Təqvallar kimdir? Buradan başlayır onların xüsusiyyətlərini sadalama. Əlləzina yunfiquna fissarra'i və zarra. O insanlar ki, həm imkanları olanda, həm də imkanları az olanda, yəni həm varlı, həm yoxsul vaxtlarında Allah yolunda mallarından verməyi bacarırlar. Yəni, əslində, ruzinin çoxluğu da, yoxluğu da Tanrı tərəfindən bəşər üçün imtihan sınavdır. Yəni, çox olanda çox verərsən, nə xoş. Az olanda, deyəsən, azdır, heç verməyim yox. Azdan da az verməyi insan bacarmalıdır. Bəzən, əgər azalmağı ilə Allah yolunda infaqını insan saxlayır və kəsir dayandırırsa, demək o insanın Allahın rəzzaq sifətinə, əqidəsinin zəifliyindən xəbər verir.